Lamblia uşaqlarda ən çox görülən və valideynlərin ən çətin müalicə olunan qurd kimi tanındığı bir parazitdir. Lamblianın yaranma səbəbləri çox vaxt gigiyena qaydalarının pozulmasına bağlı olur. Belə ki, uşaqda əl yuma vərdişlərinin zəif olması, onların dırnaq yemə, barmaq soğuma kimi zərərli vərdişlərinin olması, uşaqların zərərli qida vərdişlərinin olması, hansı ki onlar yaxşı bişməmiş çiyətdən fast foodlar çox istifadə edirlər, yaxşı yuyulmamış meyvə tərəvəzlərin istifadəsi və bundan başqa evdə kimdəsə lamblia parazitinin olması, hansı ki fekal oral yolundan uşağa yoluxa bilər. Lamblianın əsas əlamətləri uşaqlarda qarında tutma şəkilli, sancıların olması, ağrıların olması, hansı ki bu ağrılar kramp tərzi tutma kimi olur və uşağı çox ciddi narahat edir. Xüsusilə də göbək ətrafında bu ağrılar görülür. Lamblia'da bundan başqa ishal, qarnı getmə, pis qoxulu nəcis ifrazatı, yağlı nəcis ifrazatı ola bilir. Bundan başqa lamblianın bunlar spesifik əlamətləridir. Ümumi əlamətlərdən isə uşaqda halsızlıq, iştahsızlıq, çəki itirmə, yeməkdən imtina etmə, ürək bulanmalarının olması, ağızdan su axma, diş qıcama kimi əlamətlərin olması lamblia üçün xarakterikdir. Lamblianın diaqnostikasında ən çox yol verilən səhvlər var ki, onu mütləq qeyd etməliyəm. Bunlar lamblianın qanla təyin olunmasıdır ki, bu tamamilə səhvdir. Çünki qanla lamblia bilinməz, diaqnoz qoyulmaz. Çünki lamblianın qanda aşkarlanan immunoglobin G antiteri əslində qurdun olduğunu göstərmir. Buna əsasən müalicə etmək tamamilə səhvdir. Lamblianın müalicəsində əsasən nəcisin ümumi analizini müəyyən aralıqlardan bir 3 dəfə yoxlamaqla lamblianı təsdiqləmək, dəqiqləşdirmək olar. Bundan başqa son zamanlar bizim istifadə etdiyimiz nəcisdə, xüsusilə ELISA metodu ilə lamblia əleyhinə antigenin müəyyənləşməsi vasitəsilə bu test vasitəsilə lamblia diaqnostika edilir və müvəffəqiyyətlə müalicə edilir. Lamblianın müalicəsi. Lamblia əslində insanlar arasında ən çətin müalicə olunan parazit kimi bilinir. Halbuki bu çox yanlış bir fikirdir. Bəzən lamblianın müəyyən aparatlarla, uşağın bağırsağını yumaqla, müəyyən bir bitki tərkibi dərman preparatlarla, aylarla kurs-kurs müalicə etməyə çalışırlar ki, bu cəfəngiyatdır və hətta qanla diaqnostika edərək lamblianı müalicə etməyə çalışırlar. Bu da çox səhvdir. Lamblia aylarla müalicə tələb edən parazit deyil. Əslində, lamblianın müalicəsi 3 günlük, 7 günlük müalicə, dərman müalicəsi ilə tamamilə aradan qalxan bir parazit növüdür. Lamblianın profilaktikası. Lamblianın qarşısını almaq üçün gigiyena qaydalarına əməl etmək lazımdır. Əl yuma vərdişləri, uşaqda dırnaq yemə vərdişlərinin aradan qaldırılması, dırnaqların tez-tez tutulması, meyvə tərəvəzlərinin yaxşı-yaxşı yuyulmadan uşaqlara verilməməsi, yaxşı bişməmiş ət və ət məhsullarından istifadə edilməməsi və içməli olmayan çirkli sulardan istifadə etməmək tövsiyə olunur.